أعوذ بالله من النفس ومن الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم مصطفى محمد. اللهم صل على محمد وآل محمد وعلى أهل بيته الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. صدق الله العلي العظيم. نوصيكم بتقوى الله. Özümü və siz əziz möminləri ilahi təqvaya dəvət edirəm. Şükürlər olsun Allaha ki, yenə möhlət verdi, icazə verdi, ömür vəfa eylədi. Bu günü də yığışdıq Allah evinə. Allah bizləri daimi öz evində, öz evinin xidmətçilərindən qərar versin. Bizləri öz evindən kənar salmasın. Biz bir neçə cümədir ki, Həzrəti Rəsul-i Əkrəmin bizləri behişlə zəmanət verməsi məsələsinə danışırdıq. İşarə elədik ki, Ağa Rəsulullah buyurur ki, məndən 6 şey qəbul edin. Mən də onun müqabilində sizə behişli zəmanət verirəm. İki məsələyə bir miqdar toxunduq ki, Beşdə getmək üçün insan hansı əməllərə riayət eləməlidir, hansı qadağalardan çəkilməlidir. Bugün inşallah biz onun üçüncüsünə başlayırıq, üçüncüsünün izahatını verəcək ki, görək, beşdə getmək üçün hansı əməldən çəkinmək lazımdır və hansı əməli yerinə yetirmək lazımdır. Ağa Rəsulullahın hədisinin davamı bu cürdür ki, buyurur, وَإِذَا تُمِنْتُمْ فَلَا تَخُونُ Yəni, əmin olub bir şeyi əmanət alsanız, ona xəyanət etməyin. Müasir zamanədə, yaşadığımız dövrdə ən aktual mövzulardan ikisi demək olar ki, əmanət və xəyanət məsələsidir. İnsanın əmanət alması və ona xəyanət etməsi. Bu an xəyanət çox yayılır. Hədislərdə var ki, qiyamətin əlamətlərindən biri insanların əmanət alıb ona xəyanət etmələridir. Bu xəyanət mövzusu çox geniş bir mövzudur, çox əhatəli mövzudur, bir yöndən bir səbəbli mövzu deyil. Bu mövzunun içində hər qisim, hər növü insanlar var ki, danışmaq olar. Birinci növ bu şey məsələni izah eləmək lazımdır ki, bəşər, yəni insan deyilən varlıq iki qisimdən ibarətdir. Bir ruh, bir cisim. İnsanda iki əmanət var. Biri ruhdur, biri cisimdir. Ruh yaradan Allahdan əmanətdir, cisim öz valideynimizdən. Allah ayəsində insanlara ruhla bağlı tapşırıq verir. Hicr surəsinin 29-cu ayəsində buyurulur ki, mən öz ruhumdan insana üfürdüyüm zaman və mələklərə əmr olundu ki, ona səcdə edin. Və biz insanı gözəl şəkildə yaratdıq və ona əmanət olaraq öz ruhumuzu əta etdik. Bu ruh məsələsi başqa mövzu, bizim mövzu başqa mövzu. Ruh, Allah öz ruhumdan üfürdüm deyəndə burada bir başqa mövzu var ki, yəni ruh o qədər əzəmətli bir şeydir ki, Allah onu mələklərdən üstün elədi.
mələkləri o ruha səcdə eləməyə əmr elədi. Yəni onun qarşısında təzim. Bizim Allahdan əmanət alacağımız ruhdur və ona qaytarılacaq da ruhdur ki, Quran özü deyir: "Kulli nəfsin zaiqatil maut, summa ileynə turcan." Kulli cəmən nəfsi, bütün nəfslər zaiqatil maut, ölümə dadacaq. Summa və sonra bizə tərəf qayıdacaq. Qayıdacaq və qayıdacaqlar. Turcan indiki zaman feilindədir. Zaman məkana görə keçmiş zaman feilində işlənir. İnsan iki qismdən, iki baxımdan Allaha tərəf qayıdır. Bir anadan dünyaya gələn gündən ömrün yaş üstünə gəlib cismən Allaha tərəf gedir və sonu Allaha qayıdır. İkinci qism Allaha qayıtmaq odur ki, ilahi, biz sənə tərəf qayıdırıq, öz verdiyin ruhu sənin yolunda xərcləyib və sənə qayıdacaq. Və o ruh ki, bu cismi şəkilləndirib, hər kəsin yanında ehtibarlı, hörmətli eləyir, bu cismi də sənə həvalə eləyəcək, sənə xidmətdə qərar verəcək. Amma bəzən elə anlar olur ki, əmanətə xəyanət edirik. O əmanəti sahibindən başqalarına sərf edirik. Əmanət verilən qalır kənarda, əmanəti başqasının yolunda xərcləyirik. Dünya yolunda xərcləyirik, ailə yolunda xərcləyirik, maşın yolunda xərcləyirik, amma mətləbdən kənar. Çünki bir mətləbimiz var Allaha tərəfdə. Əmanət sahibinə getmir, qeyri istiqamətə gedir. Allah Quranda bir neçə ayəsində buyurur, özünü təmizləyən nicat tapacaq. Bu özünü təmizləmək zahirən var, bir batilən var. Bir cismi təmizləmək var, bir ruhu təmizləmək var. Cismi təmizləmək ondan ibarətdir ki, insan girə, yuna, dəstəmaz ala, əlin yua və buna deyərlər cismi təmizləmək. İnsan ruhu təmizləmək nəcürdür? İnsan nəcür ruhunu təmizləyə bilər? Hansı əməllərlə ruhu təmizləmək olar? Onun bir dənə yolu var deyib, ihdinə sıratəl müstəqim. O doğru yol üzərində olsun, doğruçularla olsun. Tövbə surəsinin 119-cu ayəsində Allah buyurur ki, biz insanı yaratdıq ki, sadiqlərlə, siddiqlərlə bir olsun. Yəni, onların yolun geçsin. Əgər insan sadiqlərin, siddiqlərin yolu ilə gedə, niyyər ruhun təmizləyər, ruhun çirkablıqdan təmizləyər, paklığa çıxardar və sonda mənə qayıtarlar. Müminin surəsinin 115-ci ayəsində Allah buyurur: "Əfə həsibtum ənnəmə xaləqnəl əbəsə?" Siz elə güman edirsiniz ki, biz sizi əbəs yerə yaratdıq. Yox, yaradılışınız əbəs deyil, məntiqi var. İnsan Həzrət Əl-Əl-Əsəlamın deyim baxımından deyir, Allah rəhmət eləsin o kişiyə ki, bilir hardan gəlib, hara gəlib və hara gedəcək. İnsan bu üç sual nəticəsində düşünsə, bu üç sualı qarşısına qoyub düşünsə, mən hardan gəlmişəm? Mən hardan gəlmişəm? Suala Quran özü cavab verir. Əlləməli Quran, biz Quranı öyrətdik. Dalıcan deyir ki, biz insanı xəlq etdik. Xaləqnəl insan, yəni insanı xəlq etdik. Biz gəldiyimiz yer haradır? Zərr aləmidir ki, Allah dərgahından gəlmişik. İnsan ana bətninə düşməmişdən əvvəl 2 milyon il əvvəl ruhən Allah dərgahında olur. Allahla əhd-i peyman bağlayır. O əhd-i peymandan nədir? Yəni, biz əmanət aldıq Allahın əhdin və ona nə edirik? Xəyanət edirik. O xəyanət ki, bağışlanmaz. Mömin o şəxsdir ki, aldığı əmanətə xəyanət etməyər. Həzrəti Əli əleyhissalamdan var hədisdir. İmam Əli əleyhissalam: "Əfsəlül iman lə əmanətu Əqbaxul əxləəqul əxnəxu." Yəni, nədir? Bu xiyanətun. Yəni ki, insan, ən üstün insan, imanı odur ki, üstünlü imanlı şəxs odur ki, iman onda cəm ola, imanı çoxla, o aldığı əmanətə xəyanət eləməyə.
o şəxs ki ən aşağı rəzil sifətlərdədir, kimdir o insan? Əqbahul, əxləqul, xiyanətul. Yəni əxlaqı körlənə, əxlaqı zəif ola, o xəyanət edə nəyə? Aldığı əmanətə. Onun imanı olmaz. İmandan kənar olar bu şəxs. Amma biz nəzər eləsək, əvvəl dedik ki, hardan gəlmişik? Gəldiyimiz yerə. O gəldiyimiz yerdən Allah bizi hər bir mətləbi göstərə-göstərə gətirir. Əvvəl dedik, bizi yaratdı nədə zərr aləmində. Yəni, cənnətdə Adəmin xəlq olduğu yerlə göy arasında olan behişdə. Allah bizi orada yaratmağının məqsədi nədir? Səbəb-i nüzul nədir ki, Allah bizi orada yaratdı? Allah Adəmi yerdə yarada bilməzdi. Allah bizi yaratdı ki, bən də, bax, mən o Allaham ki, mən istəmərəm sənə əziyyət verim, sən özün özü əziyyət verməsin. Mən bu cənnəti sənə göstərirəm. Bax, bu mənim cənnətim, qoyuram ixtiyarı var. Gördün gözəlliyi və səni neynədiyim? Öz ana bətrində cəhənnəmdə qərar tam. Bir müddət qaldım cənnətdə, indi düş o cəhənnəmə. Uşaq 3 ay 24 günün tamamında ruh daxil olar ana bətrində uşağa. 3 zülmət pərdəsinə bükülər. Ağzı olar, burnu olar, qulağı olar, bütün nəfəs orqanı olar. Amma diqqət edin. Nəfəs istəsə ana bətrində alsın, ala bilməz. Alsa öləcək. Ağzı var, amma bir şey yeyə bilmir. Yesə dərhal öləcək. Bax, indi dünya ilə müqayisəyə bax. Gəlir bu dünyaya, nəfəs almazsa ölər. Ana bətrində nəfəs alsaydı ölərdi. Gəlir bu dünyaya, özü də hiss eləmədən ağzın uzadır, ana fıstanından yemək yiyir. Nə idi? Gör Allah nə qədər mərhəmətlidir ki, səni ana bətrində qidalandırdığını sən 9 ayva keçəndən sonra bir zavod şəklində, bir fabrik şəklində həmin qidanı sənə dünyaya gələndən sonra yeməyə çevirir. Sən hansı Allaha, sən hansı rəhbərə, hansı yaradanıva xəyanət edirsən. Gör sənin nə gözəl biçimdə yaratdı ki, həm sənin ahirətli fikirləşdi, həm dünyalı. Həm səni cənnətdə yaratdı, gözəlliyi göstərdi, həm sənə cəhənnəm verdi. Və sonra gör nə rəhman Allahdır ki, səni cəhənnəmdən nicat verdi. 9 aydan sonra Allah iradəsi olmasa o işə dünyaya gələ bilməz. Onun gəlməsi də ayrı proseslər, bizim mövzuya adiyyəti yoxdur deyinə çox girmirəm o mövzuya. Allah o cəhənnəmdən nicat verir, gətirir dünyaya ki, bax, əvvəl gördün cəhənnəm, cənnəti, sonra gör cəhənnəmi. Amma gəl bir dənə neytral dünyaya, o neytral dünyada siz, nəyi siz? Cənnəti də gördün cəhənnəmdə, indi ixtiyarındadır. Hansın istəsin, özün gedəcəksən. İstəsin mənim cəhənnəmə gəlmək, yol açıqdır. Nədir onun yolu? Mənim sənə verdiyimə xəyanət eləmək. Tarixdə olub bəlkə də qardaşlar bilər, keçmiş zamanda bir abid olur, xanımı da çox möminə xanım olur. Həmən zamanənin padişahı vəziri çağırır, deyir, vəzir, mənim bir vilayətdə bir işim var. Mən istəyirəm bir dənə düzgün bir şəxs göndərəm, onu əməl eləsin, icra eləsin. Vəzir deyir ki, padişah sağ olsun, mən bu vilayətdə qardaşımdan sadiq, doğrucu insan, əmanətcil insan tanımıram. Deyir, get qardaşı ilə danır. Gəlir qardaşına, deyir, qardaş, get bu işi yerinə yetir. Deyir, yox, mən gedə bilmərəm, xanımı tək qoya bilmərəm. Deyir, fikirləş, çox təkid eləyəndən sonra gəlir xanımına, deyir, xanımı razılıq vermir. Deyir, qardaş, bir halda ki, böyük qardaşımsan, sən mənə deyirsən, gedərəm. Amma, diqqət edin, xanımımı sənə əmanət edib gedirəm. Xanımımı sənə əmanət edib gedirəm. Bu gedir həmin padişahın işindən ötürü ki, padişahın işini həll eləsin. Bu qardaşı bir gün gəlir bu qardaşın evinə, iki gün bunun xanımına gözü düşür. Bu qardaşının həyat yoldaşına üzr istəyən, deyir ki, sən məndən zina eləməsin, sən məndən məhəbbət yaşamasın, eşq yaşamasın. Gedib padişaha deyəcəm, qardaşımı başqa vilayətə göndərəndən sonra qardaşımın xanımı
əxlaqsızlıqla məşğul oldu öz evində. Deyir, get nədir, Allah ki görür. Bura deyir, son dəfə fikirləş, deyir, mənim Allahdan bir dənə bıçan Allah verib, Allaha da qayıdacaq. Nə bilirsən elə? Gəlir padişaha, deyir ki, mənim qardaşımın xanımı xəyanətlə məşğuldur. Padişah da qərar çıxartmamış, şahid tələb etməmiş, əmr verir ki, o qadını daşqalaq eləsinlər. Qadını daşqalaq elirlər, elə güman edirlər ki, qadın öldü, hamı çıxıb gedir, qadın çox çətinliklə daşların altından çıxır, sürünə-sürünə gəlir bir məbədə tərəf. Bir məbədin abidi olur, çıxır qapının altına görür bir xanımdır, pis vəziyyətdə, qanın içində uzanıb, tez aparır içəri, kömək eləyir, yardım eləyir, soruşur nədir, deyir, xalq qəziyanı danışır bu cür deyil, deyir, sən qal burda elə. Thank you.